Videonu izleyen herkesten videonu beğenip paylaşmağı xahiş edirik. Salam əziz izləyicilər. İzlədiyiniz bu kadrlar 21-ci əsrdə Azərbaycanın yardımlı rayonu Qaraqaya kənd orta məktəbində lent alınıb. Xatırladaq ki, dövlət büdcəsindən bu məktəb üçün 1 milyon 600 min manat dövlət vəsaiti ayrılmışdı. İlham Əliyevin təhsilin hansı vəziyyətdə olduğunu görməsi üçün videonu təqdim edirik. Bəyənib paylaşın. Bəlkə Heydər Əliyev fondunu idarə edənlər, neftdən gələn gəliri mənimsəyənlər, ölkənin yeraltı, yerüstü sərvətlərini talan edənlər görüb utandı. Salam dəyərli izləyicilər. Bizə verilən məlumata görə Yardımlı rayon Qaraqaya kəndində 2012-ci ildə məktəb tikilişi üçün 1 milyon 600 pul ayrılıb və məktəb tikilib. Biz də ona baxmağa gedirik, həqiqətən ya tikilib, ya tikilməyib. Yardımların ucqar kəndlərinin yolu bax bu cürdür, Qaraqaya kəndinə gedən yoldur. Baxın, bu çətinliklə biz Yardımlıda olan qanunsuzluqları, dövlət vəsaitlərinin mənimsələnmələrinin çəkməkdə əziyyət çəkirik. İnşallah bunların tədbirin bir gün kimsə görər. Məmur öz başınalığın, dövlət vəsaitlərinin mənimsələnməsi. Gətən verilən məlumatlar doğrudur. 2012-ci ildə Yardımlı rayon. Bu hansı kənddir? Qaraqaya kəndinə məktəbin tikilişi üçün 1 milyon 600 min pul ayrılan məktəb. Tikilişi yarımçıq qalıb. Mahir Mirziyev pulu mənimsəyib. Kənd cəmaatının uşaqları. Uşaqlar harada dərs keçirir burada? Baxın, pulu yeyiblər burada. Baxın, indi 21-ci əsrdə uşaqlar gör harada təhsili, dərsi davam etdirir. Bir ölkəni dağıtmaq, məhv eləmək istəyirsənsə, təhsilin və səhiyyəsi məhv eləmək lazımdır. Bu da sübutu. Mahir Mirziyev prezidenti aldadaraq pulu mənimsəyib, məktəbin tikilişi yarımçıq qalıb. Uşaqlar harada dərs keçir? Bəs yaxşı. Hara baxır lazım orqanlar? Bunu görmür, bu boyda vəsait, bu qədər pul. Hara xərclənir? Mahir Mirziyev özünə gözəl həyat qurur. Millətin uşaqları məhv olur. Təhsil məhv olur, Azərbaycan məhv olur. Görün, harada dərs keçir də? Təhsilə bax. Qaraqayanın, Yardım rayonu Qaraqayanın kəndinin məktəbinə 21-ci əsrdə gör harda Azərbaycan xalqı dərs keçilir. Bura açıqdır yəqin ki. Bax, bura bax, yazıq, yazıq millət. Bu məktəbə müasir 21-ci əsrdə dərs gör harada keçirilir. Ay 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 ay. Bu uşaqlar dərsi burada keçir. Lövhəsinə bax buram. Ay ya. Koronavirusu yox. Bu millət koronavirusuna ehtiyac yoxdur ki. Bu millət elə burada qırılardı. Ay ay. Bura baxın, məktəb oldu. Azərbaycan xalqı, baxın, görün millət necə yaşayır. Nə günə qoyublar buraları. Bura açıqdır yəqin ki. Bax, bura bax, yazıq, yazıq millət. Bu məktəbə müasir
21-ci əsrdə dərs gör harada keçirilir. Oy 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 oy. Bu uşaqlar dərsi burada keçir. Lövhəsinə bax bunun. Ay ya. Bax, koronavirusu yox. Bu belə bu millət koronavirusuna ehtiyac yoxdur ki. Bu millət elə burada qırılar. Ay ya. Bura bax, məktəb. Oldu. Azərbaycan xalqı, baxın. Görün millət necə yaşayır. Nə günə qoyublar bunları.